Otobüsten minik maşını qatarla toqquşub. Hadisə rayonun Tondarquşçu kəndində qeydə alınıb. Vazirin 1011 markalı minik maşını dəmir yolu keçidini keçən zaman qatarla toqquşub. Hadisə zamanı 1994-cü il təvəllüdlü İsmailov İsmail Vahid oğlu və 1985-ci il təvəllüdlü Əliyev Hüseyin Əkbər oğlu xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Yaralıların vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Mən Yusuf Qalib Fərhədoğlu. Hadisə sərnişin poyezdi gələn vaxtı idi. Yol bağlanmışdı. Bizdə özdə qabaq kimdə idi. Özə avtomatik düşür, kompüter sistemdə özü qalxır. Yol bağlanmışdı. Mən də öz qayda qanunun öz yerində dayanmışdım. Poyez yola salırdım. O ilk gəldi, şlambağın ucundan keçdi. Poyezin qabağına, poyez də vurdu, yolun bu yüzünə tutdu. Bu qədər, üzgəşin. Növbətçisi. Bəli, mən priz növbətçisi. Keç növbətçisi.